اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسولنا وحبيبنا وحبيب إله العالمين، الذي سمي في السماء بأحمد وفي الأرضين بأبي القاسم المصطفى محمد. صل على محمد صلى الله عليه وآله وسلم، وعلى علي أمير المؤمنين، وعلى فاطمة الزهراء سيدة نساء العالمين، وعلى الحسن والحسين سيدي شباب أهل الجنة، وعلى علي بن الحسين، وعلى محمد بن علي، وعلى جعفر بن محمد، وعلى موسى بن جعفر، وعلى علي بن موسى، وعلى محمد بن علي، وعلى علي بن محمد، وعلى الحسن بن علي، وعلى المهدي المنتظر من وجهه المنور صاحب الزمان. عجل الله تعالى فرجه الشريف واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد، عباد الله، أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم. بسم الله الرحمن الرحيم. قل يا أيها الكافرون لا أعبد ما تعبدون، ولا أنتم عابدون ما أعبد، ولا أنا عابد ما عبدتم، ولا أنتم عابدون ما أعبد لكم دينكم ولي دين. صدق الله العلي العظيم. الله بندلري أول özümü sonra siz əzizləri ilahi təqvaya, ilahi nizam intizama Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin inşallah. Əmirül Müminin aleyhissalam Nəhcül Bəlağənin 354-cü hikmətində ağanın bu kəlamın buyurur Seyyid Rəzi: وَعَزَّ قَوْمًا عَن مَيِّتٍ فَقَالَ عَلَيْهِ السَّلَامُ إِنَّ هَذَا الْأَمْرَ لَيْسَ بِكُمْ بَدَا وَلَا إِلَيْكُمْ انْتَهَى وَقَدْ كَانَ صَاحِبُكُمْ هَذَا يُسَافِرُ فَعُدُّوهُ فِي بَعْضِ أَسْفَارِهِ فَإِنْ قَدِمَ عَلَيْكُمْ وَإِلَّا قَدِمْتُمْ عَلَيْهِ. Allah onun peygamberi ve Ehl-i Beyt aleyhisselam doğru buyurur. Bugün bizim cemiyetimizde müzakere olunan mövzulardan biri ve daim beşer varsa bu söhbet daim aktuallığını saklayır. Bizim yas yerlerimiz təziyə, bizim hüzür yerlerimizde olan bazı vazifelerimiz var. Dünyasının değişenin onun barisinde bir vazifelerimiz var. Onun dünyasının değişmiş adamın yaxınlarının etməli olduğu işler var. Bir de cəmiyyətin onlara karşı bazı məsuliyyətləri var. Görürüm sosial şəbəkələrdə daim bu məsələlər müzakirə olunur, yemək verilsin, verilməsin filan. Mən bunu kamil şəkildə inşallah ümidvaram çatdıra biləcəm. Bizim yas məclislərində necə olmalıyıq? Gedib Əmirül Mömin Əsəlamın bir kəlamını tapmışam Nəhcü Bəlağa 354-cü hikmətdə. Həzrət gəlir və əzza qavmən əmməyyətin. Bir dünyasını dəyişmişin qapısına gəlir imam. Necə gəlinməlidir onu bizə öyrədir. Həzrət buyurur, ay əzizi dünyasını dəyişmiş şəxs, nə gözəl sözlərlə gəlir. Ay əzizi dünyasını dəyişmiş şəxs, bu birinci sənin qapında ilk dəfə deyil baş verib. Yəni təkcə sənin üçün baş verməyib. Bugün səndədir, dünən ondadır, bugün başqasındadır. Hamının qapısını döyəcək bu. Və ilə iləyikum intiha. Sənin qapında da sonuncu olmayacaq. Gəzəcək bu qapıları. İstəyirsən səbr eləyəsən, sənin bu dünyadan gedənin heç səfərə getməyib, evdən çıxıb uzaqlaşmayıb, gedib. Elə hesab elə səbr eləmək üçün o səfərdədir. Bir gün səfərə gedən qayıdacaq. Qayıtmasa da sən gedəcəksən onu orada görməyə. Belə hesab elə və səbr elə. Həzrət başsağlığım belə verdi. İndi əzlərim. Peyğəmbərimiz bir gün bir dairə çəkdi. Diqqət edin, bir elmdir. Bir dairə çəkdi Allah Rəsulu, ortada bir nöqtə qoydu. Dairənin o ətrafından o nöqtəyə hər yerdən xəttlər çəkdi yerin üstündə. Həzrət buyurdu, bilirsiniz bu nə deməkdir? Bu dairə dünyadır.
ortada olan insandı. Bu xətlər ki gəlib hər tərəfdən bu nöqtənin üstünə, bu ömür boyu insana gələn bəlalardır. Əli Əl-İslam buyurur, Əd-dünya darun məhfufətun bil bəla. Dünya bəlalara bükülmüş bir evdir. Dünya rahatlıq evi deyil. Özün rahat olsan, qardaşında, qohumunda, bacında bir problem olsa, narahatçılıq, rahatçılığın bozulacaq. Dünya bəlalara bükülmüş bir evdir. Yaxşı, müsibət madem qaçılmazdır, hamının başına gələcək, müsibət baş verəndə vəzifəmiz nədir? Əvvəlcə başına müsibət gələnlərin vəzifəsindeyim. Allah çəkə bilmədiyimiz imtihanlarla bizi imtihan eləməsin inşallah. Əvvəl müsibət başına gələn insanın vəzifəsindeyim. Sonra cəmiyyətin onlar qarşısında olan öhdəliklərini deyəcəm. Birinci, müsibət baş verəndə gələn müsibət sahibi başına gələn müsibəti qəlbində böyüdüb, o müsibətin altında qalıb özü də məhv olmasın. Desin ki, bundan ağrı ola bilərdi. İnna lillahi və inna iləyhi raciun. Allah tərəfindən gəlmiş, Allah tərəfinə qayıdacağıq. Məsələn, ayağı sındı, deməsin bu nə idi mənim başıma gəldi, məndən ağır müsibət, birdən belim sınsaydı nə olardı? Müsibəti çalış kiçirdi qəlbində, bir. Deyir, bir nəfər cəmiyə minməkdən qorxurdu, gördülər, ürəyi partlayır cəmidə, tutdular, atdılar dənizə, dedilər də başımızdan oldu. Dedi, Allah, o cəmi buradan yaxşıymış, qaytar məni cəmiyə. Adam böyütsə, hədis buyurur, hədis deyir, amma mən əddəmə siqar əl-məsaib ibtəlahu bi kübariha. Müsibətin böyük təqdim eləsə, desə ki, məndən böyük müsibət çəkən yoxdur, Allah o müsibətin böyüyün ona tanıtdırmaq üçün göndərər. Deyər, al, bu da böyük müsibət. İkincisi, şikayət və etiraz etmə. Nə bilirsən başına gələn müsibətdə Allahın məsləhəti var. Bəlkə ondan sonra Allah sənə elə bir xeyir bəxş eləyəcək ki, o aclıqları aradan aparacaq. O şikayət etmə. Deyəcəm, Allahın məsləhəti olmadan bir iş baş vermir. Əl-məsaibu məfatihul əcr. Müsibətlər mükafatın açarlarıdır. İnsan hər imtihanla, imtihan olunandan sonra Allah ona səbrinin müqabilində mükafat verir. Müsibətdə ağlamağın eybi yoxdur. Qara geyinməyin eybi yoxdur. Bəzənmə, ətir vurma, şadlıq eləmə, işləri tətil elə. Bu, ürək yanğısıdır. Etiraz deyil. Adam daş deyil ki, adam müsibətdə adama o din ki ağlamağı qadağan eləyəcək, o düzgün deyil. Ay bu günləri o əxilər deyir, olmaz ölüyü ağlamaq, nə müyası yox. Bu insan da ürək yanmasa gözdən yaş çıxmaz. Şəriət bunu qəbul eləyir. Hətta üzr istəyirəm, Allah göstərməsin. Oğlu əlindən getmiş, Allah şəhid analarımıza səbir versin. Ana üzün cırsa, yaxasına vursa, bu da həzm olunur. Sakilə, sakilə deyirlər, əziz əlindən getmiş ana onu özün saxlayanmasa eləsə, onu da şəriət, yəni belə deyək, danlamır ondan ötürü. Adam bir yaxasın cıra, ondan sonra dözə bilməyə, belə deyək, ağlıya, qara geyinə, əza saxlaya, bunun şəriət cəhətindən heç bir eybi yoxdur. Amma etiraz eləmək, niyə belə oldu, Allaha üsyan eləmək, bu düzgün deyil. Bu bir müddət belə olacaq. Olmalı da, yəni o əza sahibi əzasını bilindirməlidir. Bu müsibət sahibinin vəzifələridir. Amma gəldi mənim əsas məqsədim, cəmiyyət başına müsibət gələnə qarşı nə vəzifələrimiz var boynumuzda. Birinci, onlarla yaxşı və əsaslı sözlərlə danışmaq. Necə ki, Əli Əleyhisselam Nəsr-ü Əğənin 354-cü kəlamında gəldi iki cümlə dedi ki, elə bil səfərdədir, gələcək. Birdən səfərdə gecikdə də sən gedəcəksən onun yanında səbr elə. Bir məntiqli sözlərlə ürək-dirək ver. İkinci, baş sağlığına get. Yaz sahibinin gözü dörd açılır. Onun qapısına gedəndə hər bir adamın gedişi onun qəlbinə təsəlli olur. Bir də görürsən, heç siyahıya filana baxmır. Özü bilir ki, kim gəlib, kim gəlməyib. 10 il sonra soruş, deyir filan kəs mənim dədəmin yasına gəlmədi. Adamın gözü olur,
o bir dənə mənəvi dəstəyə adamın ehtiyacı olur. Gedəsən onun gözünə 2 dəqiqə görünəsən, amma gedib arxada oturub aşı yeyib çıxma aradan. Gözünə görün yaz sahibinin. Denən Allah rəhmət eləsin, Allah səbir versin. Nə xidmətində olub, nə kömək eləyib. Bu bir. İkinci. Kəfa'uka minət təziyə ən yaraqə sahibin müsibə. Hədis buyurur, kifayətdir sənə ki, yaz sahibi səni görə. İki. Üçüncüsü, müsibətin vaxtı keçibsə, burada olmayıbsən, başqa yerdir, xaricdirin, 6 ay keçib yaz, gəlib gedib dərdin təzələmə. Gözdə Hasan məclis sad versə gedərsən, gedib müsibət sahibinin dərdin yadına salma. Ya kişi toy eləyir, məsələn, dədəsinin ili çıxıb toy eləyir. Və yaxud da Allah rəhmət edir şəhidlərimizə, şəhid valideyindir, obri balasına toy eləyir. Gedib qucaqlayıb boynun orada ağlama denən balon burada olsaydı, ne eləyərdin, dədon burada. Müsibəti təzələmək şəriət bəyənmir. Gəldim aktual mövzuya. Yemək məsələsi. Yas yerində yemək olar ya yox. Olsa da olmasa da yeyirik də bu günləri. Olar ya yox. Həzrət Peyğəmbərimiz buyur. Əl-əqlu ində əhlil müsibə min əməlil cahiliyyə. Müsibət başına gələn adamın yanında yemək cahiliyyət dövrünün işidir. Cahiliyyət dövrünün işidir. Bəs nə vaxt yeyək? Peyğəmbərimiz qadağan eləmişdi, 3 gün yas olan yerdə yemək yeməyi qadağan eləmişdi. Başqalarının gəlib yemək yeməyi ev sahibinin evində qadağan eləmişdi. Cəfər Təyyar əmoğlusu Mutə qəzvəsində şəhid olanda Peyğəmbərimiz durdu, qaçdı Cəfərin evinə, xanım Zəhra sallallahu əleyhə əmr elədi, yemək bişir, gətir. Ümumiyyətlə, Peyğəmbər zamanında adam ölən yerdə 3 gün tüstü çıxması ayıb sayılardı. 3 gün orada ev sahibinə qonşular yemək gətirsin, orada yesinlər. Daha ev sahibi adamı ölüb onun dəfni ilə məşğul olsun, onun xəstəliyindən təzə çıxıb onu dəfn eləsin, yoxsa gələn qonaqlara dana kəsməklə məşğul olsun. Bugünkü bizim adətimiz, mən bu yaxınlarda Cənuba öz tərəfimizə getmişdim, orada 7 gün rayonların bəzisində yas saxlanılırdı. Allah rəhmət eləsin qədim ruhanilərimizi, bunun da kökü var. Məscidlər bağlananda, cəmaat dinin tribunasından məhrum olanda yas yerlərinə salmışlar dinin tribunaların. Səhərdən axşamacan molla danışardı, cəmaat dini yas yerlərində öyrənərdi. Bu günləri formal olub bizim məclislərimiz. Məclis gəlir saat 12-yə qalmış, Yasinə də dözmürük, bir dənə cümə oxuyuruq, çoxu da qulaq asmır. Ondan sonra yemək yeyilsin, molla da orada olsun ki, görsünlər burada bir dənə molla var, Fatihə ver, qutarsın, geçsin. Yəni, dini söhbətlər də olunmur bu günləri. O günləri deyirəm, Cənub ki, Sovet hökumətinin vaxtında sınmadı, dinin saxladı. Cənub zonasında bir rayona getmişəm, saat 11-dir çatmışıq ora, deyirlər, hə bir 10 dəqiqə sən danış, sonra Yasin oxuyaq. 12-nin yarısında yemək verirsin, 12-də məclis qutarmalıdır. Yəni, bir dənə dini söhbət də yox. Bir dənə Rozaxan gəlib, yəni, deyirəm, qoy, bir iki kəlmə bir Roza oxusun İmam Hüseyin əsəlamdan. Deyir, yox, yox, Roza oxumaq da qadağandı. O məclis ki, orada əhl-i beyt zikr olunmadı, İmam Hüseyin əsəlamdan danışılmadı. O da nə dini məclisdir? Niyyət eləmişdin ki, dədəm ölsün, yemək verim. Bu, formal xarakterdir. Yox, indi gəlin şəriət nəzərindən yanaşaq. Necə olmalıdır? Əgər birinci yemək verir isə gərək 3 qurtarsın, 3-cü gün qurtarsın, 3-dən sonra ehsan süfrəsi açılsın. 4, 5, 6, 7 haçan olur olsun bu günlərin birində. İkincisi vacib deyil, ehsan yeməkdən ibarət olsun. Bu günləri bizim xalqımızın beyninə yeriyib ki, ehsan ancaq, mən ehsan verməsəm olmaz, ancaq yeməkdir. Mən deyirəm, bu təfəkkürü sındırmaq üçün, ehsan təkcə yeməkdən ibarət deyil. O ehsana xərclədiyi eləyə bilərsən, bir dənə yoxsul ailənin bir illik xərcin verəsən. Qardaş, ayda nə qədər xərcin çıxır? Məsələn, 300 manat. Sənin 12 aylıq xərci verirəm, ərzaq olaraq, pul alaraq. Bir dənə borca düşmüş bir möminin borcunu ödəyə bilərsən. Bir kəndin yolunun xarab yerinin 10 metrəsini düzəldə bilərsən. Bir susuz məhəlliyə su çəkə bilərsən. Bir xarab olmuş körpünü düzəldə bilərsən.
bir nə bilim bərbad olan məscidin təmirinə qoya bilərsən. Nə bir yetim ailəsinə əl tuta bilərsən. Nə ki Allah bəyənən işlər var, mən ola bilər yadıma düşmədi saymadım. Onlara xərcləyə bilərsən. Yəni təkcə ehsan yeməkdən ötürü yeməkdən ibarət deyil. Olsa belə qürbətən illallah yemək verirəm Allahın bəndələrinə günorta vaxtı, yaşam vaxtı, bunlar acdılar, müsəlmanlardır, yemək verirəm. Birinci qürbətən illallah olmalıdır, ikinci də üç gündən sonra olmalıdır. Çox təəssüf ki, hamımız bu bəlanın girdabındayıq, müzakirə eləyənlər də öz nəfsləri ilə müzakirə edirlər. Dinin pəncərəsindən baxmırlar ki, din nə deyir buna? Biri deyir olar, biri deyir olmaz, amma onları və olmazı din gözəl şəkildə izah eləyir. Sonra, beşinci müsibət sahibinə ümid vermək, qoymayasan naumid olmaq. Altıncı, onu sakitləşdirmək üçün təşbihlər vurmaq, oxşatmaq. Özündən çətin başına müsibət gələnləri onun yanında misal çəkmək. Sən səbirli ol filan, kəs necə oldu, səndən ağır müsibət baş verdi. Şəhid Sani, Allah rəhmət eləsin, bir kitab yazıb, Musəkkünül Fuad, qəlbləri sakitləşdirən oğlu öldü, dözə bilmədi. Götürdü, oturdu evdə, bir kitab yazdı. Nə ilə təsəlli tapdı? Başına müsibət gələnləri yazdı o kitaba, bir kitab yarandı, Musəkkünül Fuad. Dedi, məndən sonra da başına müsibət gələnlər bu kitabı oxusun. Atam anam qurban olsun. Başına bütün müsibətlər eyni saatda gələn ağama, Həzrət İmam Hüseyin əs-salama, kimin başına müsibətlər gəlsə, yadına salsın İmam Hüseyin əs-salama, desin, əs-salamu aleykə ya Əbə Əbdillah. Sənin günün kimi gün yoxdur. İmam Hüseyin əs-salama baxıb təsəlli tapsın. Yedincisi, qardaşlarım, böyüklərim, əzizlərim, analarım, bacılarım, başa gələn müsibətlərdən ibrət götürmək. İbrət götürmək. Aşı yeyib, yağlana-yağlana çıxırıq, elə-belə ölən, bu şəkili divara vurulan buymuş. Day, mən ölməyəcəm. Əli əleyhissalam buyurur, Nəhcül Bəlağədəndir bu kəlam 157-ci hikmətdə. İnnə lillahi mələkən yünadi kullə yəvm lidulil məvt və bunulil xərav və cma'ulil fəna. Allahın hər gün göydə qanat salıb uçan bir mələki nida eləyir cəmaata. Doğulun ölməkdən ötürü. Toplayın, qazanın puç olmaqdan ötürü, tikin, xaraba qalmaqdan ötürü. Hər gün, baxın, doğulanlar ölüm üçün doğulur, pul qazananlar bir gün yox olmaq üçün eləyir. Bu yaşa qədər nə qədər pul qazanırsan, qayıt bir arxaya bax. Hanı, bundan sonra bir o qədər də yaşasan eynidir, burada tik, orada tik, orada tik, səndən sonra oğlun bəyənməyəcək, sökəcək, xaraba qalmaqdan ötürü, tikin, xaraba qalmaqdan ötürü, qazanın puç olmaqdan ötürü, doğulun ölməkdən ötürü, ibrət götürməlidir insan. Nəhayət 8-cisi sözümün sonu çatdı, bugün 8-cisi ölünün dalıca bəd danışmazlar. Adam öləndə gedib onun da dirilərin qibətini elədiyi bəsdir. Onun yas yerində çəkib, əşi, bu heç yaxşı da adam deyildi. Allah yanındakilərə rəhmət eləsin. Eşidirəmmi belə sözlər? Bu, belə sözlər danışmazlar. Bir dənə də yaxşı sözün tapsın, bir dənə şirin salam verib, onu çək danış orada. Qoy, ya sahibinin ürəyinə bir qüvvət olsun. Desin, mənim belə adam yaxşı adammış, bu dünyasını dəyişən adam. Bir ürəyində təpərti olsun, qırma onun qəlbin. Əbu Ləhəbin oğlu İkrimə ölmüşdü. Allahın düşmənidir, onun oğlunun dalıca danışırdılar, Peyğəmbər dedi, olmaz. Ölənin dalıca danışmazlar. Bizdə də var, amma Peyğəmbər kəlamıdır. Ölənin dalıca danışmazlar. Yaxşı, Allah özü amanda saxlasın, ağla gələn gəlməyən bəlalardan hamımızı. İmam-ı Sadiq əleyhissalam dedim, müsibət baş versə, bunlar olar vəzifələrimiz. Müsibətdən ağır bir şey baş verə bilər. O nədir? İmam Sadiq əleyhissalamın yanında biri cəzə, fəzə elədi. Dedi, ağa buyurdu, nə olub? Dedi, müsibət baş verib. Ağa buyurdu, müsibətə səbr elə, nə yaxşı səndən günah baş verməyib. Günah baş verməyi ən böyük müsibətdir. İnsan öz Allahına qarşı günah eləməyi həyatda başa gələcək müsibətlərdən daha ağırdır. Allah bizi onun huzurunda günah eləyən bəndələrdən eləməsin inşallah. Allah dünyamızı əminəmanlıq dünyasına çevirsin. Allah zəmanə imamının zuhuru ilə dünyanı və qəlblərimizi nurlandırsın. Bismillahirrahmanirrahim.
قل هو الله احد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد صدق الله العلي العظيم.